Hiçbir yerden gelirimiz yoktu. Hiçbir yerden umudumuz yoktu. Cumamız yoktu. Hiçbir yerden kömeğimiz yoktu. Kanalımıza müraciət edən Saatlı rayon sakini Ruhiye Kerimova bildirir ki, qardaşı Tahir Kerimovla birlikdə çətin vəziyyətdə yaşayırlar. Əlavə edir ki, maddi cəhətdən dolanmaqda çətinlik çəkirlər. Xəstə olduqları üçün iş qüvvələri yoxdur, buna görə də çalışa bilmirlər. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edir. Onlar dolana bilmələri üçün maddi yardım edilməsini xahiş edir. Xəstə uşağı, babacı, qardaşdılar bunlar. Xahiş edirəm, bunlara baxın da nə olar? Bir yerdən gəlirləri yox, dolana bilmirlər. Xəstə adamdır, bax daha. Qardaşım Qarabağdan gəlib xəstədir. İşləmir, alver eləmir, gəlir. Gəlirləri yoxdur da, bir yerdən yoxdur. Pensiya yox, onu sosial yox. Yardım almıram. Bax, bunların yaşayışı budur. Adamımız yoxdur. Dolanışıq var adam. Belə yaşayış olar mı? Ha, yardım lazım de, dolanışığa yoktu. Böyle bir yakın yoktu. Garip insan. Xahiş eləyirəm, baxın. Bax, bunların yaşayışı bu. Baxın. Yoktu, yok, hep bir vatandaşım yok. Qaz yok, su yok. Yok, yok. Baxın da, güzel insanlar. Bax, xəstə adamdır, bax. Nə pensiya alır, nə sosial alır. Bax, xəstə bacısıdır. Hə, var öyle xəstə yemək. Bak, kazanları budur. Bak, görürsünüz, hiçbir şey yoktu. Bak, çörek yok, yok, su yok. Yok, Allah Allah haklı. Dolanışır yoktu. Yalana ne terbiye, milyon yürü, milyar yürü. Bakın.